Cəlilabad rayonunda 35 yaşlı kişini ildırım vurub. Hadisə rayonun Göytəpə qəsəbəsində baş verib. Qəsəbə sakini Azər Qurbanov sahədə kartof suvararkən onun mobil telefonuna zəng gəlib. O, danışmaq istədikdə ildırım onu vurub. Mərhumun meyidi yaxınları tərəfindən sahədə aşkar olunub. Meyid məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin rayon şöbəsində müvafiq müayinədən sonra aidiyyatı üzrə təhvil verilib. Çöldə su suvarılmış, kartofu suvarılmış. Zəng gəlib, telefonu açıb, o vaxtda ildirim çaxıb. Ondan sonra vurub ildirim onu.